Təvəkküllü olmaq Allahın bir çox ayədə üzərində durduğu və möminin əsas xüsusiyyətlərindən biri kimi qeyd edilir. Təvəkküllü olmaq nə deməkdir? Hər şeyin Allahın yaratdığını bilib, hər bir şeyin Allahın nəzarətinin altında olduğuna iman gətirib, Allaha güvənməkdir. Allahın yaratdığı hər şeydə xeyirlə, hikmətlə yaratdığını bilib, hər zaman buna uyğun olaraq davranmaqdır. Demək, hər birimiz dünya həyatında imtihan olunuruq və mütləq hər bir insanın başına yaxşı və pis kimi görünən müxtəlif hadisələr gəlir. Gün ərzində olsun, nə bilim, bütün həyatımız boyu olsun, hər bir insan xəstələnir, işdə problemləri ola bilər, öz şəxsi həyatında problemləri ola bilər, yaxud da müəyyən qədər sıxıntıları ola bilər. Bütün bunlara baxmayaraq da mömin hər zaman təvəkküllü olmalıdır. Bir an belə hər şeyi Allahın yaratdığını unutmamaq lazımdır. Bir də insan nəyə görə təvəkküllü olmalıdır? Bu sualı vermək istəyirəm. İnsan Allaha güvəndiyi üçün təvəkküllü olmalıdır. Bizim ağlımız çox məhduddur. Yəni, biz müəyyən bir hadisələri görə bilirik. Yaxud da müəyyən ağlımız dünya görüşümüz çərçivəsində hadisələri dəyərləndirə bilirik. Ancaq ki, Allahın ağlı sonsuzdur. Allah hər şeyi gözəl yaradır, hər şeyi hikmətlə və hər şeyi qədərlə yaradır. Necə ki, Allah bir Quran ayəsində də bildirir ki, qolumu şeytanın Allaha sığınıram. Heç şübhəsiz biz hər şeyi qədər ilə yaratdıq. Bir də hər şeyin xeyirlə yaradılması demək, yəni o deyil, o görünən hadisə demək deyil ki, məsələn, mən deyək, bir insan verir qəbul imtihanına, o qəbul imtihanında keçdi, yəni bu yaxşı hadisədir, yaxud da keçmədi, bu pis hadisədir. Məsələn, bu pis hadisə, yaxşı hadisə bizə görə bilədir. Amma bir insan kəsilirsə, demək ki, Allah onda da xeyir yaradıb. Yəni, mömin olan bir insan buna da təvəkkül edir və Allahın hər şeyi xeyirlə yaratdığını unutmaz. Bu, insan həyatında ola biləcək ən gözəl konfor yaradır. Elədir. Bax, elə bu mövzu ilə bağlı Allahın bir ayəsi var. Allah ayədə bildirir ki, qovulmuş şeytandan Rəbbimə sığınıram. Ola bilər ki, bəzi hadisələrdə sizin üçün xeyir var. Sizin xoşunuza gələn hadisələrdə sizin üçün ziyan var. Ola bilər ki, sizin xoşunuza gəlməyən hadisələrdə sizin üçün xeyir var. Siz bilməzsiniz, Allah bilər. Bax, Allah elə kitabında da bizə bunu açıq şəkildə bildirir ki, bizim üçün hər hansısa bir xeyir görünən hadisə bizim üçün ziyanlı ola bilər. Ona görə də o hadisəni, o hər hansısa bir istəyimizi Allah qarşısına ala bilər, yerinə yetirməyə bilər. Deyək ki, olsun qəbul imtihanı, deyək ki, olsun iş müsahibəsi və hər hansısa bir uğursuzluq kimi görünən hadisə əslində bizim üçün çox-çox böyük xeyir daşıya bilər. Elə bu haqda da Allah bizə xəbər verir. Bizə düşən isə Allaha güvənməkdir. Allahın sonsuz mərhəmətinə, rəhmətinə güvənməkdir, Allahın sevgisinə güvənməkdir. Həqiqətən də Allah ona güvənən, ona inanan insanları onların özündən belə çox sevir və ola bilməz ki, hər hansısa bir onlara qarşı haqsızlıq olsun. Yəni, bu mümkünsüz bir şeydir. Ona görə ki, Allah ən haqlı, ən ədalətli olandır. Onun yaratdığı hər bir şey gözəldir. Ona görə ki, Allah sonsuz ağıl sahibidir, ən yaxşı biləndir, bizi ən çox sevəndir və bu bizim üçün yazdığı qədər də ən gözəli olandır. Yəni, bütün gözəl isimlər Allaha aid olduğu üçün, Allah ən mükəmməl olduğu üçün onun yaratdığı hər bir şey mükəmməldir. Möminlərə düşən isə, o möminlərin üzərinə düşən isə təvəkkül edib Allaha sığınmaq və o zaman insanlar həmin hadisələrdə olan hikməti görə bilərlər və nəticə çıxarıb, həmin hadisələrdən nəticə çıxarıb və bir daha o etdikləri səhvləri etməməyə niyyətlənməlidirlər əslində və həqiqətən də bu qədərə təslimiyyət deməkdir elə. O, sən də qeyd etdiyin kimi Aygün, bu zaman insan demək hər bir hadisədə xeyir görüb qədərin demək o rahatlığını yaşayar. Demək, Əsma, bizə bir dənə sual verilib. Sevda Məmmədova, hadisənin xeyirli tərəfini o an görə bilmiriksə necə davranmalıyıq?
Demək, hadisənin xeyirli tərəfini o an görə bilmiriksə necə davranmalıyıq? Demək, həqiqətən də Allah bizi imtihan edir və müxtəlif hadisələrlə də insan imtihan olunur. Ola bilsin ki, biz imtihan olunanda dərhal hadisənin xeyirli yönünü görməyə bilərik. Bayaq da qeyd etdiyim kimi, o hadisə bizə tamam mənfi kimi görünə bilər. Ancaq ki, mömin hər hadisəni Allahın yaratdığını və Allahın mütləq hikmətlə yaratdığını unutmamalıdır. Biz Quranda baxanda bunu Həzrət Yusifdə də görə bilirik. Həzrət Yusif tamam günahsız olduğu halda illərlə həbsxanada tutulur və həbsxanada haqsız yerə, yəni təsəvvür edə o dövrün həbsxanasında haqsız yerə illərlə saxlanılır. Sonra həbsxanadan çıxır və çox böyük bir vəzifəyə sahib olur. İmtihan olunmaq yalnız bizə aid deyil. Peyğəmbərlərimiz də çox şiddətli şəkildə imtihan olunublar. İnsan istini bilməsə soyuğun qədrini bilməz, qışı bilməsə yayın qədrini, yazın qədrini bilməz, pisi bilməsə yaxşının qədrini bilməz. İnsan mütləq imtihan olunmalıdır, mütləq bəzi şeylərdən keçməlidir ki, o insan mükəmmləlsin, o insan hər şeydə xeyir olduğunu bilsin, o insan güclənsin. Ona görə də biz hadisənin dərhal xeyirli yönünü görməyə bilərik. Bu zaman mütləq Allaha sığınmalıyıq, Allaha şükür etməliyik, Allaha dua etməliyik. Hadisələrin xeyirli yönünü görməyə çalışmalıyıq. Yaxud da gündəlik həyatımızdan belə bir nümunə verək. Səhər tezdən ciddi bir iş görüşməsinə getməlisən və bu sənin kariyerin üçün çox mühimdir. Ancaq ki, bu dini ki, eşitməyə bilərsən, yaxud da ki, telefonu sönə bilər. Yuxudan gec durarsan, sonra avtobusa minərsən, avtobusda nəsə bir problem olar, yaxud da ki, tıxaca düşərsən və bu şəkildə o iş görüşünə gedib çatmaya bilərsən. Halbuki o iş görüşməsi sənin üçün çox mühimdir. Və bu zaman Allahın xeyirlə yaratdığını düşünərsən, əsəbləşmək, özündən çıxmaq, yaxud da ki, insanlara, yaxud da hər hansı bir əşyalara deyinmək mömin əxlaqı deyil. İnsan Allaha təvəkkül edər, Allaha güvənər və onun xeyirli yönünü düşünər ki, ya Allah mənim üçün daha gözəl iş nəsib edər, yaxud da ki, o işə getmək bəlkə mənim üçün xeyirli deyilmiş. Bir də bir şey var, mən öz həyatımda tez-tez müşahidə edirəm də, insan həqiqətən Allaha tam güvənəndə, Allahın xeyirlə yaratdığını bilib təvəkkül edəndə, mütləq Allah daha gözəlindən qarşılıq verir. Ancaq ki, özündən çıxanda, əsəbləşəndə, stres keçirəndə, bu niyə belə oldu, o insan niyə belə dedi və s. Nə ki, mən çətinlik anlarını nəzərdə tuturam, hətta rahatlıq anında belə insan təvəkkül etməyəndə o həyat insan üçün çox çətin olur. Yəni, o insan o həyatı yaşamaq istəmir. Yəni, hər şeyin yaxşı getməsi, yaxud da pis getməsi insanın rahat yaşaması üçün yəni, adi deyil. Allah üçün yaşamaq, Allaha təvəkkül etmək, Allahın hər şeyi xeyirlə yaratdıb, ona güvənmək, yəni rahat həyat yaşamağın sirri budur inşallah. Elədir, doğrudan da bu bir sirdir Aygün. Mən elə diqqət çəkmək istəyirəm Allahın bir ayəsinə, qovulmu şeytandan Rəbbimə sığınıram. Allah ayədə də bildirir ki, insanlar özləri özlərinə zülm edərlər. Bu nə deməkdir? Həqiqətən də bax, əgər Allahın qədərinə inansaq, Allahın ağlına, sonsuz ağlına güvənsək və Allaha sığınsaq, görünən heç bir hadisə, pis görünən heç bir hadisə əslində pis deyil, daha xeyirlidir bizim üçün və xeyir tərəflərini görmüş olarıq və Həzrət Yusifin o sən qeyd etdiyin məqamına mən də toxunmaq istəyirəm ay gün. Bax, Həzrət Yusif zindana demək salınır və o zindandakı həyatı daha gözəl görür, nəinki saraydakı həyatı. Niyə? Çünki saraydakı yaşayacağı həyat onu günaha sürükləyəcək, oradakı yaşayacağı həyat onu Allaha qarşı çıxmağa apara bilər, Allahın qanunlarına qarşı çıxmağa apara bilər. Ona görə də ona o zindandakı həyat daha rahat, daha gözəl görsənir. Və əsas da elə budur. Bax, əgər biz Allahın qayda qanunlarına yönəlsək, Allaha yönəlsək, onun buyruğuna yönəlsək, onun buyurduğu kimi yaşamağa niyyətlənsək, bax, onda biz həyatın gözəl tərəflərini görə bilərik. Bu özün nə deməkdir? Bax, Allah ayədə də bildirir, qovulmu şeytandan Rəbbimə sığınıram, insanları və cinləri mənə ibadət etmək üçün, mənə qulluq etmək üçün yaratdım. Başqa bir ayəsində də, bir çox ayələrində qovulmu şeytandan Rəbbimə sığınıram, Allah
bir çox ayəsində bildirir ki, bu dünya imtahan yeridir. Əsl həyatımız bura deyil. Hətta bir ayə var, deyir ki, əsl yurt axirət yurdudur, kaş ki bilsəydilər. Yəni bu Allahın bu üslubu çox diqqət çəkicidir. Kaş ki bilsəydilər. Yəni bax bu bir çox bu cür ayətlərdə Allah bizim diqqətimizi məhz ona çəkir ki, yaşadığımız bu həyat Allah üçün olanda mənalı, gözəl və əsl həyatımızı qazanmağa yönəlmiş olur. Yəni əks halda bu həyat əgər Allahı unudaraq yaşanarsa, əgər Allaha təvəkkül etmədən yaşanarsa, bu həyat bizim üçün elə zindana çevrilər. Deyək ki, olsun o müsahibəyə gecikirsən, gedə bilmirsən, çata bilmirsən, stres keçirirsən, əsəbləşirsən, artıq yəni bu stres keçirməyin, əsəbləşməyin sənin həyatını artıq zindana çevirir, sənin həyatını artıq neqativ yaşamağına səbəb olur. Cəmiyyətdə belə bir şey var ya, pozitiv düşün, müsbət düşün və s. Yəni, doğrudur, elə etmək də gözəl olar, amma pozitiv, müsbət düşünmək deyil də, hər zaman Allah yanına düşün. Allahın əleyhinə deyil, hər zaman Allahın lehinə düşün. Yəni, həqiqətən rahat yaşamağın da inşallah sirri budur. Mən də növbəti mövzumuza keçməmişdən əvvəl təvəkküllə bağlı bir ayə demək istəyirəm. Qolumu şeytanın Allaha sığınıram. Əgər Allah sizə kömək edərsə, heç kəs sizə qalib gələ bilməz. Əgər o sizi zəlil edərsə, ondan sonra sizə kim yardım edər? Qoy möminlər Allaha təvəkkül etsinlər. Ali İmran surəsi 160.